Maariflendirici söhbətlər ixtisas seçimində düzgün qərar verilməsi baxımından əhəmiyyət daşıyır. Şagirdlər bu vasitə ilə onları düşündürən məsələlərə cavab tapırlar. Rayon Məşğulluq Mərkəzinin əməkdaşları tərəfindən şagirdlərə sorğu anketi paylanılır. Əldə olunan nəticələrə əsasən şagirdlərin hansı peşəyə maraq göstərdiyi təyin edilir. Hər il Şəkir Rayon Məşğulluq Mərkəzi məşğulluq haqqında qanunun tələblərinə əsasən əmək bazarındakı real tələb və təklifə uyğun olaraq peşə kursları təşkil edir. Adətən müasir peşələrin təşkil olunmasına üstünlük verilir ki, bu da gənclərin işlə təmin olunmasını yaxşılaşdırır. Məşğulluq mərkəzi tərəfindən təşkil olunan peşə hazırlığı kursları da məktəblilər, xüsusilə yuxarı sinif şagirdlərinin bu vərdişlərə yiyələnməsi baxımından əhəmiyyət daşıyır. Hər kəs istədiyi peşəni seçməlidir, öz ardınca getməlidir. Çünki əgər biz doğru peşə seçmədiyimiz zaman, bu zaman həyatımız da istədiyimiz kimi alınmaya bilər. İnsan əldə edə bilməyəcək heç bir şey yoxdur, amma elə də işlər vardır ki, insan ona gəlir çalışıb vurulmalıdır və öz peşəsini tam dəqiq seçməlidir. Peşənin seçimində istəklərlə yanaşı bacarıq və qabiliyyətlərin düzgün qiymətləndirilməsi də vacib şərtdir. Mərkəz əməkdaşları bu istiqamətdə pedaqoqlarla səmərəli əməkdaşlıq edir. Hazırda turizmlə bağlı şəhərdə geniş işlər aparılır, həmin sahələrə kadrlar hazırlanması nəzərdə tutulub gələcəkdə barmen, ofisiant, otel xidmətçisi bu kimi peşələrə daha tələbat böyükdür. Qeyd edək ki, belə tədbirlər Məşğulluq Mərkəzi tərəfindən ildə 2 dəfə keçirilir. Anar Nağıyev, Orxan Həmidzadə, Təbriz Zəkəriyyə Bəyli, Şəki.